mən Zəhra Novruzlu, Qaxrayonun Qaratala kənd tam orta məktəbinin 4-cü sinif şagirdiyəm. Mən bugün sizə Bizim Kəndin Nağılları kitabını təqdim edəcəyəm. Bu kitabda Görkəmli Uşaq yazıçısı Zahid Xəlilin 3 hekayə əsəri verilmişdir. Bu hekayələrdə heyvanlara və təbiətə sonsuz sevgi duyulur. Mən bu kitabı oxuduqda həm zövq aldım, həm də faydalı məziyyətlər öyrəndim. Mən bu kitabı dostlarıma, bütün uşaqlara, sinif yoldaşlarıma tövsiyə edirəm.